uşaqlar, bugünkü dərsimizdə biz tarixi hadisələrin gedişini dəyişən diplomatiyanı öyrənəcəyik. Diplomatiya, dövlət başçılarının, hökumətlərin və xarici əlaqələr üzrə orqanların prinsipal fəaliyyəti olub, dövlətin xarici siyasətinin məqsəd və vəzifələrini həyata keçirməkdən, dövlətin hüquq və maraqlarını xaricdə müdafiə etməkdən ibarətdir. Diplomatiya dedikdə əsasən, beynəlxalq münasibətlərin iştirakçısı olan dövlət və qrupların səlahiyyətli nümayəndələr arasında danışıqların aparılması sənəti və təcrübəsi nəzərdə tutulur. Diplomatiyanın predmeti, subyekti, obyekti dünyanın siyasi sistemində öz yerini tutmuş dövlətlərdir. Diplomatiya tarixinin başlıca məqsədi dövlətlərarası münasibətlərin yaranması, inkişafı və pozulma prosesini öyrənməkdən ibarətdir. Diplomatiya eyni zamanda müxtəlif dinlərə malik olan ölkələrin arasında ortaq maraqların uzlaşması üçün çalışmaqdır. Bu baxımdan Qərbun imperatoru Attilanın diplomatiyasını dəyərləndirə bilərik. Onun dövründə türklərlə yanaşı Hun hakimiyyəti altında 45-ə yaxın Avropa tayfaları, almanlar, slavyanlar, alanlar və başqaları birləşmişdi. Bu tayfalar vergi verir, öz saraylarında Attilanın əmrinə hazır ordular saxlayır və başçıları vasitəsilə Hun dövlətinə bağlanırdılar. Hun sarayında türk dili ilə yanaşı qot və latın dilləri də işlədilirdi. Attila dəfələrlə həm şərqi, həm də qərbi Roma üzərinə yürüşlər etmiş və ağır şərtlərlə müqavilələr imzalatmışdı. Onun dövründə imperiyanın şimal sərhədləri Lamaş boğazına çatırdı. Ən qədim zamanlardan diplomatiya imtiyazlı dairələrin saray adamlarının əlində olmuşdur. Yada salaq, ağqoyunlu uzun əsənin anası şərqdə ilk diplomat qadın olan Sara xatını. Ağqoyunlu dövlətinin xarici ölkələrlə diplomatik əlaqələrində Sara xatının rolu daha mühüm idi. O nəinki xarici ölkələrin diplomatları ilə, həmçinin Teymur hökmüdarı Əbu Səid ilə, Osmanlı imperatoru II. Mehmet ilə, Qaraqoyunlu hökmüdarı Cahan Şah, Misir məmlükləri ilə diplomatik danışıqlar aparmış, Ağqoyunlu dövlətinin siyasi mənafeyini müvəffəqiyyətlə müdafiə etmişdi. Sara xatun II. Mehmet ilə görüşündə diplomatik üsulla ona oğul deyə müraciət edərək, onu Ağqoyunlara hücumdan daşındırdı və Osmanlı qoşunlarının Trabzona hücumu zamanı Ağqoyunlu dövlətinin bitərəf qalması şərti ilə iki ölkə arasında sülhün bağlanmasına nail oldu. Sara xatun II. Mehmeti Trabzona hücum etmək fikrindən daşındıra bilməsə də, o, öz gəlini Dəsbinə xanımın Trabzon taxtına varislik hüququnu irəli sürərək Trabzon xəzinəsini sultanla bölüşdürdü. Bu dövrdə Aralıq dənizi sahilində əlverişli strateji məntəqə olan Qaraman bəyliyi Ağqoyunlu dövlətinin müttəfiqi idi. Osmanlı bu dövləti aradan qaldırmaq istədikdə Uzun Həsən danışıq üçün yenə Sara xatını sultanın yanına göndərmişdi. Sara xatını bir diplomat, dövlət xadimi kimi təkcə şərqdə deyil, Avropada da tanıyırdılar. Bütün Avropa ölkələri, o cümlədən Venesiya öz diplomatlarına tapşırırdılar ki, Sara xatınla görüşmədən, məsələni həll etmədən Uzun Həsənlə danışığa girməsinlər. Venesiyadan Azərbaycana göndərilən bütün diplomatik sənədlərdə Sara xatın adı ehtiramla çəkilir. Ağqoyunlu və Səfəvi dövlətləri tarixində Uzun Həsəndən sonra qəlb ölkələri ilə ən sıx əlaqə saxlamış və çox böyük diplomatik uğurlar qazanmış Səfəvi hökmdarı Şah I. Abbas olmuşdur. Onun zamanında Səfəvi-Avropa əlaqələri yeni, əvvəlki dövrlərlə müqayisədə daha böyük miqyasda inkişaf edirdi. Şah I. Abbas qərb ölkələrinə ezam edilən Səfəvi diplomatlarına tapşırırdı ki, iki əsas məsələ ilə məşğul olsunlar. Birinci, Avropa ölkələri ilə əlverişli ticarət müqavilələri imzalamaq. İkincisi, Avropada antitürk siyasətinə qarşı koalisiya yaratmaq. Xarici siyasət sahəsində Şah I. Abbasın qarşısında üç əsas vəzifə dururdu. Birinci, Xorasanı özbəklərdən geri almaq. İkincisi, Hörmüzü Portuqaliyalardan geri almaq. Üçüncüsü, Səfəvilərin itirdikləri əraziləri Osmanlılardan geri almaq. Şah I. Abbas Səfəvilərin 1578-ci ildən bəri itirdikləri torpaqları qısa müddətdə geri aldı. 1607-ci ildə Səfəvilərin ərazi bütövlüyü təmin olundu. Bütün bunlar Şah I. Abbasın ağıllı, tarixi hadisələrin gedişini dəyişən diplomatik siyasəti nəticəsində mümkün olmuşdu. Tarixdə Şərqin son fatihi adlandırılan Nadir Şah da öz ağıllı diplomatik siyasəti ilə Mərkəzi Asiya, Hindistanın Hind vadisinə qədər torpaqlarını ələ keçirdi və böyük Əfşar imperiyasını yaratdı. Dünya tarixində Talleyrand,
Otto Bismarck, Churchill kimi görkəmli diplomatlar olmuşdur ki, bu diplomatlar məhz tarixi hadisələrin gedişini dəyişdirə bilmişlər. Müsəlman şərqində 1918-ci ildə ilk demokratik respublikanın yaradılması və müasir dövrdə müstəqil Azərbaycan dövlətinin yaradılması milli diplomatiyanın çox böyük uğurudur. Bugün biz sözün əsl mənasında tarixi hadisələrin gedişini dəyişdirən Azərbaycanın müasir diplomatiyasından danışacağıq. Azərbaycan Prezidenti İlham Əliyevin 44 günlük vətən müharibəsindəki qətiyyətli mövqeyi hərb sahəsində olduğu kimi diplomatiya sahəsində də uğurlarımızı şərtləndirdi. Azərbaycan beynəlxalq hüququ əsas tutaraq əks hücum əməliyyatları ilə Cəbrayıl, Füzuli, Zəngilan və Qubatlını azad etdi. Azərbaycanın ən böyük hərbi diplomatik uğuru isə Ağdam, Kəlbəcər və Laçının döyüşsüz geri qaytarılması oldu. 30 illik işğala 44 gündə son qoyuldu. Azərbaycanın uğurla həyata keçirdiyi diplomatiya sayəsində Ermənistan işğalçı, terrorçu dövlət kimi küncə sıxışdırılmış bir vəziyyətə düşdü. Azərbaycanın həm hərbi, həm də diplomatiya sayəsindəki uğurları onun beynəlxalq nüfuzunu daha da artırdı və dünyada mövqeyini möhkəmləndirdi. Bugünkü dərsimiz bu qədər. Sağ olun.